Ala, bu da qənd. Qənd, qənd. Qənd, qənd, qənd. Əcək mənim oğlumdan. Heç vaxt. İlan, niyə ilan? Səni görmələ, bütün nili sürür nəsə. Bura baxayım, bu da onun ağzı verib. Astı da onu bağdana belə gəlin ola. Mən olsam, onun cihanı da artıq qopartmışdı. Öldürün də onu, bağda onu. Bu məsələsinə gələndə səninlə razıyam. Of, of. Bura baxayım. Sən ki, onu sevmirsən. Əbə, o sənin işin. Ay ana, mən gəlmişəm bu evə bir iki gündür, sən də girmisən televizorun içinə. Mən onu sevmirəm. A, bura televizor alıb gəlsə, baxıram, nənə, diyan, nənə, diyan, diyan, çaşdırma məni, diyan görüm. Onda sən özünü göz həkimini göstər. Sən də psixiatra. Çox gülməlidir. Mən dəli deyiləm. Bu, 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 bu. Yoxsa sənə də xoşun gəlir, hə, onunla? Öldürərəm, ey, onu. Belə gəlin olar, belə gəlin olsa, boğum öldürərəm onu. Öldürərsən? Hə, öldürərəm. Ana, necə baxsan mənim evlənməyə fikrimə? Hələ bundan sonra Haycan. Çox lazım olacaq. Deyirəm, necə baxsan mənim evlənməyə fikrimə? Ama sağ qurban olsun. Ə, yaxşı baxırım, nətər baxacam. Havaq evlənirsən, sən denən mamanın qızılları hazır, mağzalı hazır. Gəlin də tapmışam. Nə gəlin? Gülşən də çoxdan baraca vaxtının gözüm ondadır. Ay ana, mən sənlə söhbət eləmişəm. Bilirsən ki, cavabım yoxdur. Köpüyə bax. Hədi. Yox. Hə. Yox. Yox. Hə, hə, hə. Şo, dedim hə, deməli hədi. Mən başqa birini sevirəm. Dünən də evləmə təklif eləmişəm, həzabını aldım. Tadilin televizoruna görə gətirirsən də. Mən bilirdim bu televizorun bir zibili çıxacaq. Televizor nə dəxli var, ey? Mən sənə evlənməkdən danışıram. Kimlərdəndir, nəçidir? Nə görsərsən bu? Gəlinin olandan sonra. Şövkət, əgər bu baş versə, mən sənin həyatını cəhənnəmə çevirəcəm. Görərsən. Buna hələ baxarım. Şövkət. Şeytan. Adı Rəyanadır. Cəhənnəmdə görüşərik. Mamul. Stop! Bu nədir Əşrəf? Çəkiliş meydançasında kənar adamlar nə edir? Hanı Əşrəf? Əşrəf, bax da çəkiliş meydançasında. O kimin telefondu? Cəmil müəllim, üzr istəyirəm. Telefonu söndürmək yadımdan çıxmışdı. Ya, belə olmaz, belə olmaz, belə olmaz. Mənim başım patladı. Hanı Əşrəf? Yarım saatlik fasilə. Alo Nazim, mən çəkilişdəyəm. Mən də evdəyəm. Nə olsun ki? O olsun ki, mənim corabım yoxdur, mən gedə bilmərəm işə. Haraya nə soxumsan onları? Aşağı siirtməyə baxmışsan? Baxmışam, orada da yoxdur. Demək zivədədir. De. Bunları növbənə yumaq olmazdı. Nazim, sən vabşi çox sağ ol denən ki, mən onların hamısını yumuşam. Çox sağ ol, hər dəfə, hər gün pişirdiyin nahar üçün də çox sağ ol. Sən bilirsən axı, çəkilir zamanı mənim heç nəyə vaxtım çatmır. Onda əlac ona qalır ki, gedib anamı kətdən gətirim. Anovu niyə? Onsuz da ki, aydan sonra çəkilişlər qutarır. O vaxtaca mən acından gəbərərəm. Gəl, gedək biraz meyvə yiyək. Ha, görən nədir? Ha, gəl, qoxu. A, başın xarabdır, qubağa istəyirsən. Gəl də, kim deyə görə? A, yemək xanada doymadın. A, məsələ doymaqda deyil. Ana xanımın meyvələri asoba gödə. Ana ətri ver. Ay, bu nə iplərdir? Yəqin budaqları saxlamaq üçündür. Meyvə dənəndə budaqlar tərpənməsin. Hə, yəqin. Sağlam ana xalxalar.
Salam ana xanım, xa xa xa. Xa xa xa, salam. Sənin bu ailəcanlığa görə mən işə gecikdim. Müdürət mənə töhmət yazdı və bu birinci dəfə deyil. Oy Nazim, çəkilişdən təzə gəlmişəm. Özün də görsən ki, ssenari oxuyuram. Həm də sən bilirdin kimlən evlənirdin. Hə, bilirdim, qadınla. Doğrudan nə qadın, yeməyə nəsə var? Buterbrot gedər. Başqa seçim var, neyiniyim, ölürəm acından. Səni istəyirlər. Məni istəyən mənim telefonuma zəng vurar. Həyatım, bugün sən çox cadibələr edin. Allah, bir də gizbə, sənin biri buradan çıxdı yenə. Səni qucaqlamalacağım günü səbirsizliklə gözləyirəm. Sən gəl, mən səni qucaqlayacağım, Atduşi. Nazim, 2 ayda səbir elə də, nə olar? Mən proyekti tərk eləyə bilmərəm. Nə inirsən elə? Mən anamı kətdən gətirəcəm. Birdən tərsliyə elədi. Zorla gətirəcəm. Heç gücün çatmasın. Nə? Deyirəm ki, cavan deyil də. O boyda təsərrüfatla məşğul olmaq çətindir yəqin. Həm də idarə eləmək asan deyil. Sən mənim anamı yaxşı tanımırsan. Mənim anamın kətdə o boyda ştrafbatı var. O tərəfi yaxşı süpür, görünə qədər yapaq qalıbdır. Topalaşı sonra otlayacam onları. Ana xanım xala, qurban olun, bırax bizi gedək də. Hərbisə də bizdən süd gözləyirlər. Komandir bizi qubbağa yöndərəcək axı. Sizi yedirtməmiş heç ara buraxan deyiləm. Süpürgəni tulla. Abala, sədə gəl bura. Cücə var, cücə. Öz həyatımın cücəsidir. Yeyin. Göy-göyər də var, hər şey var, yiyin. Yumurta da yiyin, kartof da yiyin. Cücüyü qoyun, fətirin arasında əşətçinə yiyin. Doyunca yiyin. Aya, bu komandirin maşını səsi döyür. Aya, qaçın, durun, gizlərin tölədə. Salam, ana xanım xanım. Salam, cənab cənab kapitan. Cənab cənab niyə? Elə xanım xanıma görə. Ana xanım xanım. Bizim 2 əskərimizdir. Yollamışdıq fermaya. Süd gətirmək üçün. Hələ gəlib çıxmayıblar. Vay vay, hara yoxa çıxıblar. Mən də sizdən soruşmaq istəyirdim. Mən oradan bilim. Ooo, maşallah. Həyətiniz necə də təmizdir. Deməli, siz əsgərləri görməmsiniz. Bəlkə mən yatanda giriblər həyətə. Başım üçün xəbərim yoxdur, yatırdı mı? Ay ana, ay xanım, siz bizim hərbi hissənin nizam intizamını pozursuz. Başa düşmürəm, sən nə deyirsən? Onlar buradadır. Kim? Əsgərlər. Ay kapitan, sənin əsgərlərin mənim tövləmdə nə ölmazdı, çıxmayla. Nə qazıbdı. Bura kazarmadı. Düz deyirsiniz. Belə geçsə onlar 3 gün kazarma özü görməyəcəklər. Orada qoyunlardan başqa heç kim yoxdur. Çıxın bayra, siz nənəm. Çıxın bayra. Bunlara bax. Tez ol! Oy, siz burada nə gəlsiniz, hə? Bu da bizim əskərlərimiz. Evet. Sola dön! Başına adımla, marş! Azad ana xanım, azad. Ay kapitan, qadan al uşaqlara deyimi. Onlar artıq uşaq deyirlər.
Hə, nədir? Yenə meyvələrə görə gəlmişdilər. Neçə dəfə demişəm, bu hasarı qaldırmaq lazımdır. Biz bu hasarı qaldırsaq, bəmağa kim kömək eləyəcək? Ana xanım, oğlumun yanına getdi. Mən nə gəzirəm şəhərdə? Burada mənim eləyim, obam, yurdum, yuvam var. Ay uşaq, gəl bura. Bax, dilləmə ha. Dilləmə ha. Ged o zəmbillər gəti. Nə ağzınız ayrı baxırsınız? Eşitmişsiniz nə deyirlər? Üçünü də gətirin. Bizim hərbi hissəyə yaxşı baxırlar. Əskərlər az qalmır. Ona görə yığmıram. Onların öz əməkləri var. Abulun ona qoy, ged o bənkən gəti. Gör nə deyirəm. Onları verərsən, aşpazma midə. Bunlar sənin nəyvə lazım, ay ana xanım. Onsuz da axırda hamısını əskərlərə verirsən. Elə buna görə də lazımdır. İcazənizlə. Oy, salam qardaş. Yaxşı, nə var, nə yox? Sağlığın. Salam Aslan. Salam. Necəsən? Yaxşıyam. Görsənmirsən, haradasan? İşləyirəm də, bilirsən ki, pul lazımdır. Pul onsuzamıya lazımdır. Pul lazım deyə hamıyam, amma mənim iki uşağım var. Üçüncüsünü gözləyirəm. Üç. Bəs nə? Təbrik edirəm amma. Amma çox boynuna mindirmə, sonra öyrəşərlər. Qorxma. Bura bax, uzağa gedirsən. Gedirəm kəndə, anamın dalıcı. Hə, sənə demişdim də, ayın 15-i mənim bacımın toydu. Yadından çıxmayıb ki. Heç yadından çıxar, yox çıxmayıb. Yaxşı, onda bu da sizin dəvətnamələriniz. Bax. Ana xanım xalanın dəvətnaməsi də burada. Hamısı burada da, hə? Onu da görsək, çox xoş olar bizim üçün. İnanırsan, mən də sevinirəm. Anam vabşi çox sevinəcək. Hə, çox sağ ol, məndən salam deyərsən. Özündən müğayət ol. Oldu. Aslan, sağ ol. Görüşər ya. Aslan, paka. Bir maman səsinə heyran olsun, ay Nigar, nətərsən? Yaxşıyam, sən necəsən? Şükür Allaha, yaxşıyam, sən nətərsən, uşaqlar nətərdi? Yaxşıyıq biz də, İnarə, İradə də yaxşıdırlar. Elə həmişə sənə soruşurlar, darıxıblar sənin üçün. Mən də darıxıram da onlar üçün. Nə vaxt göndərsin onları bura? Hələ bilmirəm, Tofiqin müqavirəsi bir ildə artırdılar. Hə? Hə, yaş, qoy işləsin. Nə var ey burada, qoy işləsin, pul qazansın. Ay ana, bəlkə sən gələsən bizim yanımıza. Ay qızım, mənim Ankarada nə işim qalıb? Lap elə tutaq ki, burdan basa-basa durdum, gəldim Ankaraya. Və burada həyat bacıya, mal qarıya kim baxsın? Özün də bilsən, tək yaşayıram. Tək niyə olursan ki, ay ana? Qeyim lazım, arada sənə dəyib eləmir? Dəyir. Gündə, gündə dəyir. Kəndi şəhərin yolunu suyul eləyib. Ağzı qoyar o ifrituy gəlsin bura. Ay ana, sən axı niyə onun seçimi ilə barışa bilmirsən? Ma bax. Məndən ötər ən gözəl seçim Gülşəndir. Ona xalası qurban olsun. O sənin üçün yaxşı gələn ola bilər. Nazim üçün yox. Sən də git qardaşın tərəfə yıxıla. O nə deyir, sən də ondan tut. Yaxşı ana, gəl bu haqda danışmayaq. Mən sənə banderol göndərmişəm. İçinə xırda xuruş şeylər qoymuşam. Ayaq çınmazı, bir də təzik dərmanını da unutmamışam. Allah razı olsun səndən. Elə o dərmanların butu-but qutarır deyək. Yaxşı ayana, ötürəm. Yaxşı bax. Mən də səni öpürəm. Qızları da öp. Tofiqə salam söylə. Bandrol yadından çıxmasın. Alo. Görən bandrol eşitdi. Alo. Ana xanım. Ana xanım, evdəsən? Ay, gəl dana. Güy, birinci dəfə deyil, gəlir. Gəl. Gəl, bu kafetləri yiyəcək. Gəl, keç içəri dana. Sabahın xeyir. Sabahın xeyir. Hava soyur, bəyə. Hava soyub. Qış gəlmək istəyir. Gəlmək istəyir deyəndə gələcək dana. Hə, gəl otur, indi verirəm. Nasılsan? Nağaracam, az görmürsən, sevinirəm. Nə olub az? Az niyər zəng eləmiş Dangarada. Oy, nətərdilər. Yaxşıdırlar, pis deyirlər. Uşaqlar nətərdi, böyüyərlər. Onlar böyüyür, biz də qocalmaq. Demə başı, nə işləsən ustaz, nağarırlar. Heç dar. Deyir, bandrol göndərəcəm saat, dedim göndər. Tofiq də bir illik müqavilə bağlayıbdır. Təzdən işləyəcəklər, qalacaqlar orada. Gəlib burada nağarraş qadan. Az mən də o deyirəm, nağarrasan burada. Qoy yaşasınlar orada. Deyirəm, qoy işləsin nə orada. Döymə. Deyirəm, qoy işləsin, pulunu qazansın. Aset ona. Bax. Az-az. Baxıram, bugün uğurlu keçib, ha, günün.
bu dəfə neçə əskəri tələyə salıbsan? Hay? Zərifə, bax o qiymətli başın haqqı. Toba, toba, toba. Üç dəfə tova. Cəmi cümlə tanı gizə dənə. Amma yaxşı işləyiblər ha. Çayın iç, konfet götür. Narahat olma. Deyirəm amma nə yaxşı ki mənim bu gülşənim var ay başı. Bax çöl işi, mal qara, ev işi, piş, düş. Hələ bu kiçik qızım dişəni demirəm. Hamısına bax mənim gülşənim baxır. Az olmasa mən bataram, qadaram mənim iş görən vaxtımdır. Uşağa baxan vaxtımdır. İstiyarın pöşələnsin elə. Az uşağa baxan vaxtını dördü, bəniyə doğurdun. Oy, az yaşdan ha, avrın tökülsün. Az bir xataydan ha, elimdən gəldi. Az sən mənim avrımı. Oskorun pomuş da, ay mama dev qışqıranda o mesestra kişinin yanında bir avr eləyəndə tökülsün. Sən de yanında bir işin olmasın, ne tova deyirəm. Bütün kəndə yayıqsan, ne? Az bir ağzı da sözünə qalmış. Ay, Gülşən anı. Maması qorvan. Az o kartof əkməmişdim sahədə. Hə. Maması qurban gedib o kartofu yığıb gətirəcək xalasına. Xalası qurban olsun. Az, maman qurban. Maman qurban olsun o incəcik canına. Maman qurban olsun boyuna. Az, deyirəm, uşağın ürəyi nə tərtəmizdir, ay başı. Adın çəkdin gəri qulağında artasa. Xalası qurban olsun elə buna. Can, ey can. Salam ana xanım xala. Salam qadan alım. Çox sağ ol, əziyyət çəkdim. Qırıqdı bir istəkən çay iç. Yo, işim çoxdur, mən getməliyəm. Maman qurvan, gəl bir istəkən çay iç, bərabər gedərik. Mən uşaq deyiləm, mən özüm tək gedə bilərəm. Az, qız uşağı bundan ölməz, ayıbdır. Of. Yeriyəndə ayağını altda bax. Xəbərin var da. Nədir? Səkinənin oğlu boşanıb. Nə danışdın hans? Az o gedə o qızdan ötür ölürdü. Hələ Səkinə dedi almayasan. Dedim amma sən öləsə mən bunu alacam. Getdi aldı. Mən də elə onu deyirəm də ana. Nə deyirsən? Başa düşmürəm, nə deyirsən? Bu Səkinə bir iki ay gedib qalıb oğlunun yanında şəhərdə. Nə olub, nə olmuşsa, bir iki aydan sonra gəlin beşini, üçünü yığıb gedib dədəsinin xarabasına. Görünür Səkinə çəkdirib. Səkinə çəkdirib. Çəkdirib. Hə də. Sağ ol Səkinə, bacarlı çıxıb az. Ay, ana xanım! Ha! Ana xanım! Oyna! Nə varım? Oyna, ye, oyna! Nə olur? Oyna! Yoxsa bandrollar gəlib? Nə tür? Əksiysən oyna! Bandrol. Sülüsün. Bayaqda məni bir saatli qabağında fırradısan. Mənə nə salırsan, hə? Durma! Gündəymirsən, mən sənə şad xəbər gətirmişəm. Oğlun gəlir. Nazim gəlir. Hə? Qadan alım, ay Nazim. Ay Gülşen! Ay Gülşen!
Lulubox. Yoxdur evdə. Az yoxdur, nə dur, git tez başını tak. Nə alırsan, az Nazim şəhərdən gəlib, bayram deyib bayram. Qoy qırmızı donunu giysin, geçsin ana xam gilə. Az tez ol. Al, bu xiyarda aparsın. Az gözünün qorası dökməyə, az nə olur? Geçdi. Nəyə geçdi? Az nə olur? Nə olur? Kaçır. İbrahim. Az dədən bilir. Az dədən bilir. Doluşdular. Dur səni. Öldürəcəm. Ay səni. Əslav, öldürəcəm. Ay səni. Ay səni. Ay səni. Bırak görüm. Ay nə qaçsan? Öldürəcəm. Ay səni. Ay səni. Ölüm qabağında nə qaçsan? Az köpürdün. Ay. Yadına çıxıb, ay Səmər, o vaxt sən də məni qaçmışdın da, anaq, dədəm məni sənə vermir deyir. O vaxt sənin dədəmin eləmədiyini mən eləyəcəm, eləyəcəm. Dədəmi sənin özüm düzələcəm. Cəliş, çıx, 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 Buy, abala sən nə qarısın, sən çay sümüşəm, ey? Deyirəm ana, buranın suyun iç-iç doyanmaq olmur da. Deyirəm çay sümüşəm, deyir su içmədən qutarmaq olmur. Elə rəhmətli yatağını da su öldürdü də. Onu su yox, üzə bilməməyi öldürdü. Axır ki, suda boğuldu da. Nə qərara gəldin? Mən qərarımı sağa demişəm. Heç ara gedəsi döyürəm burdan. Burada mənim qaynatam yaşayıb, atan yaşayıb, indi də mən yaşayıram. Heyvanlarımla bir yerdə. İndi problem heyvandır. Sat getsin də. Sağa sat deyil, demək sat getsin. Mən onları balam kimi çox istəyirəm. Sən öz balanı satardın. Sən balan var. Arvadın doğa bilir ki, balanda olsun. Ana, hələ harasıdır? Bir ildə evlənmişik də. Başqın bir ildə iki dən uşaq olduq. Əkizlər o cür doğulur onsuz da. Uşaqlıq eləmən, yıxış ələkiləvi gedək. Gəlmirsən? Yox! Uş! Götürmüsən xaladeliniki? Evinizdə xaladelinik yoxdur. Bə bu cəhiz gətirməyib xaladeliniyik. Köpək ol, mən elə sərsən, qoyun ora. Evdən bax, doldurubsan bura, nə olub ayaq? Qoy, sumkanı qoy. Nazım, maşın qapısı açıq qaldı, gəl bağla. Abala, sür gedək də, na. Gün-gün orta olacaq. Çox qəribədir, ana, deyirəm, nə əcəb təslim oldum. Bəlkə mənim bilmədiyim nəsə var. Uy. Abul, oğlum deyilsən, bir-iki aylıq qonaq gedirəm də oğlumun övünə də. İndi düşdüm yadı va. Yaxşı da mama, boynu va. Yapanlaşdırmısan, hə? Gedirəm ki, sən ac qalmayasan. Bir də o sənin o arvadın var, ey. Yaxşı, getdik. Fərəvət! Ay, komandir, qadan qalım, darvazıyı bağlamaq yadı qızdan çıxmasın. Baş, Dana xanım, narahat oldu. Hə, uşaqlara da icazə ver, hərdən bir meyvə yisinlər, vitamindir. Oldu, narahat olmayın, Allah yolunuza çıx eləsin. Fərəvət! Sağ ola, bala. Allah sizi də yolunuza çıx eləsin. Paketdə nədir belə mənə baxır? Bitkidir. Nə bitkisi? Kaktus? Aloy. Bax, Rənanın gözündən iraq. Niyə? Rənanın ona allergiyası var. Onu yiyir bəyə? Yox, bir dəfə salonda ona aloylu mask eləmişdilər. Bütün sifəti şişib qızarmışdı. Bəcəb olub. Nə dedi? Deyirəm ki, yaxşı ki ölməyib.
Kes anacan. Oy, uzaq yol tutur məni. Oy. Xoş gəlmisən. Arvadın hanı? Niyə qabağıma çıxmayıb? Çəkilişi var, axşam gələcək. Mən deyən adamla öyrənsəydi, indi qabağıma qaçıb əqqamı çıxardırdı. Uy, ayaqlarım şişdi. Oh. Artistdən arvad olar. Ayana, bəssi də, aktris olmaqda pis bir şey var ki. O var ki. Onunla öpüşürlər, bununla öpüşürlər. Onunla öpüşürlər, bununla öpüşürlər. Günaya baxmıram, həmən. Bu cədə buna deyir, səni sevirəm, öpüşür. Bu cədə buna deyir, səni sevirəm, öpüşür. Öpüşür, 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 bütün gün öpüşür. Maşallah, bütün öpüşməyə baxmısan, ha sən. Amma bizim filmdə heç kim öpüşmür. Bax, bax, bax. Amma yaxşı qıcaqlaşırlar, ha. Bax, mənim əlimə indiyənə qədər papağın əlindən başqa bir dənə kişəli dəyməyib. Dəyməyib də, hə? Mama, yadıva sal, keçən il səni tövlənin damından düşürdürdülər. Ki, oradan üzüm yumaq rahat imiş. Onda sənə nə qədər kişi əli dəymişdi? Bir dənə. Neçə? İki dənə. Eşitmirəm, Ayana. Qoy, üç dənə olsun. Ayana, səkkiz, səkkiz. Abal, onlar uşaq idilər, Onlar əskərdir, əllərində silah vətəni qoruyurlar. Onlar vətəni də qorumalıdırlar, mənim kimi adamları da xilas eləməlidirlər. Bildiyin, bu onların vəzifəsidir. Bu da anamın vəzifəsidir, da. Nəysə, ana, nəysə, dur, gedək çay çək. Qulaq as, Ayana, sən getdin həkimə o söhbətdən sonra? Abala getdim, nədir? Getdim də. Getdim, amma nə olsun? Məni başa sala bilmədi ki. Nə danışır bilmirəm. Nə dildə danışdı, başa düşmədim. Bir dən onu başa düşdüm ki, deyir ki, ay xala, sənin aparatın işləmir. Dedim, abala, nə aparat? Ventilyator aparatın dedi. Vişkilyator aparatın dedi. Ayana, vestibülər aparat. Nə var ki burada? Oğlum, bu çətin sözü. Sən nətər yadında saxlayırsan? Ayana, mən axı yaxşı oxumuşam. Beyin havayı deyil. Çünki sən mənim yaxşı oxumağım üçün əlləşib vuruşmusan. Niyə? Sən dünyanın ən yaxşı anasısan. Can, canım, mən də istəmişəm ki, dünyanın ən yaxşı şeyləri sizlərin olsun, balalarımın olsun. Anrana da mənim üçün ən yaxşısıdır. Bunu deyə bilir, yaxşı. İndi mənim dilim dodağım quru deyək, çay içməyəcəyik. İçəcəyik, gəl. Yaxşı, yaxşı, Mehriban xanım. Mən sabah saat 9-da oradayım. Aha, yaxşı, oldu. Hələlik. Qaynanan gəlib kətdən, bu odur. Hə. Siz kətdən çıxmısınız? Amma kənd sizdən çıxmayıb. Xoş gəlmişsiniz. Az yaxşı-yaxşı artisti eləmək. Artistini gev teatrda eləyərsən. Gedərinə deyirəm ki, gəlsin, yemək verəcəm. Bu nə də az, gedərinə başqa paltar giyir. Ged, az ged. Bu, paltar yoxdur bu qızın əlində. Öyle sən, elə səni. Sən görmüsən mamonun mətbəxinə nə qoyub? Sən də axşama xeyir. Hə, mən indi başa düşdümü? O bura gəlməyə niyə razılaşıb? O məni dəli eləmək istəyir, dəli! Anal haqqında bir də belə söhbətlər eşitmək istəmirəm. Sənə də məsləhət görürəm ki, onunla dil tapasan. Aç qapını! Qapını aç! Yoxsa qapını sındıracam! Aç qapını! Sındır! Mən indi polisə zəng eləyəcəm. Sən zəng eləyərsən. Zəng eləyərsən. Nə bax, polisə zəng eləyir. Qapını aç! Salam, ay Vahid. Ana xanım, xoş gəlmsən. Amma sən sərxoş gəlibsən. Köhnə hamam köhnə pas. Necə səni qoyub getmişəm, eləcə qalıbsan. Heç dəyişməyibsən. Niyə dəyişməliyəm? Mənə belə xoş... Yox, görürəm sən belə xoşdur. Nə olub, hə? Səsin köyün götürüb, ey aləmi. Evdə oturan buram, ey sən səsindən. Görmürsən, bu ifritə məni evə buraxmır. Bunlar mənim burada, evin zadın yoxdur. Gör, gör. Görürsən, axam. Bax, ona görə də bütün qasırqalara arvalatları qoyurlar. Dur, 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 dur. Bir dənə, əsrarəngiz olurlar.
Surunu evvi maşrumu əlindən aldı. Bili əcəb eləyirlər. Hər gün içən kişi kim dözər? Hay, kim dözər ki, bu da dözsün? Kim hər gün içir? Mən? Sən? Mən hər gün içmirəm. Mən ancaq bu hərfi olan günlər içirəm. Bax, bazar günü, bazar ertəsi, bir də bugün. Kül sənin kişi başına. Üç dənə gül kimi uşağın var, amma üç qram ağlayın yoxdur. Heç tanımırsan. Niye tanım? İçəndə meymununun pisklə düşürsən. Meymun? Sələ meymunu mənim qədər içir, soruna bax. Neyse, yığış gedək, beycə bizdə qalarsan. Sabah görüm, nağarıram. Nazim, orada rəskə düşkənin hazırıq, bunu gətirirəm. Gəl. Səni boşuyuram, ana xanımı alıram. Gəl düş qabağıma. Boşuyuram səni. Səni boşuyuram. Vay, çox qalır. Tarım dediyəm. Sabahınız xeyir olsun. Sabahın xeyir, salam ana xanım. Yedin abala. 5-10 dəqiqə tərpəndirəm. Sizin də işiniz ağır olar, ha? İşin yüngülü var ki. Dur, çay iç. Narahat olma, mən ilə içirəm. Sağsan, Vahid. Ana xanım, bağışla da sən Allah. Dünən bir balaca çox içmişdim. Bir balaca? Əsr işi yeriyə bilmirdin, Orada nə qarsan? Krantuzun səsindən yata bilməmişəm, Səhərəcən danqadan, onu düzəltmişəm. Sizin ostoz var, ha? Buranın cəldən. Yaman maşinik adam olub. Buna bax, hər yanı pasdır. Pas bilirsən nədir? Pas, yəni korroziya. Korroziya metalların və onların ərintilərinin ətraf mühitin kimyəvi təsiri nəticəsində parçalanmasına deyilir. Sən kimlə danışsan? Səhinə. Sən söz söylsən? Mən dilində başa sal da. Elə danış ki, mən başa düşə bilim da səni. Elmi dildə dedim də. Bax, bax, bax. İndi güya sən ağıllısan da. Belə də. Bir balaca baş işləyir. İnanma, ay Vahid. Sənin ən yaxşı işləyən yerin bir dənə qaraciyarındır. Utandırırsan, məni. Yer aralansaydı, girərdim yerin altına. Elə sən yerin oradır. Bizim işimizdə əsas əllərdir. Adamın gərək fərasəti olsun. Bilirsəniz, bu dünyada insanları nə birləşdirir? Yer kürəsi. Başqa nə ola bilər ki? Bir ezdə dərinə get. Qavır? Bir balaca da dərinə get. Yerin divi? Kanalizasiya. Getdim mən. Yaxşı yol, bala. Əgər sən bu arağı bitirməsən, araq səni bitirəcək. Özü gizli danışırsan, Az işdən o. Görüm kimdir zəng eləyən. Tez ol, tez ol, işini gör. Alo. Mən bu səsi necə də sevirəm. Ay. Bütün dünyanı ayaqlarının altına ataram. Nə danışsın, sən kimsən, Heç olmasa mənə bircə ümid ver. Mən sana ümid verəcəm. Gəl qapımızın ağzına. O ümidin üstündə sahib 5-6 dənə qəşək qapaz da verəcəm. Səni doğratdıracam, Nazıma. Gəl hələ, gəl bir gör. Nə tutmuşam səni? Nə tutmuşam? Nə tutmuşam? Dilim bu boşdadır. Görsən başqa nə oynayacağım, gözlə. Mamula, sabahınız xeyir. Buy. Sabah açılıb ki? Elə bilə mən yuxudayam, hələ yatıram. Dedim görəm bu cindi şeytandır, nədir, yuxuma girifdi. İndi ağzım gözüm səpəcək tez alim yuxudan. Səhərlər sağ ayaqdan durmağı sınamısınız? Tutaq ki, sağ ayağımı qoydum yerə, durdum. Nə dəyişir ki? Əhvalın. Gör nə deyirəm, Ranə. Tova, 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 üçəcən tova, dediyim haqdır. Sənin o mürdəşir yumuş sifatın var, ha? Bax, o mənim üzümə yaxınlaşıb üzbəy üz gəlməsə, əhval ruhiyə məl olar. Hər girim yaxşı başlayar.
Deməli bu ömürlüydü. Nə? Oz. Oz tutmuş həmin səni. Az qon ağzım gəlsin. Uzaq başı bir iki ay. Yox, yox, bir iki ay çəkməz. Bundan sonra 3-4 günə qəşək beşiqi müşiqi yığıb gedir səni dədənin xarabasına. Zəng eləmişdi, sevgili, mənlə danışdı. Əzizim Mamuliçka, keyfinizi pozmalı olacam. Nazimin hər şeydən xəbəri var. O bilir ki, mənim çoxlu fanatlarım var. Odur ki, mənim vicdanım tər təmizdir. Az sən vicdanın işlədivsən ki, biləsən ki, təmizdir ya kirridi. Eyb yox, Nazim gəlsin, biləcəm. Ay arvad, nəyiniyirsiniz? Nazimin xoşu gəlmir xət salanda. Verin bura, özüm ütüləyəcəm. Az Nazım mənim oğlumdur. Bilərəm xət salaram, istəyərəm xət salmaram. Onu mən doğmuşam. Sən mağalıq eləmək istəyirəm. Mənim də, ərim... Görürsünüz, nəyiniyirsiniz? Az sən o qara şeyin mi, şeyin dana, enerjin dana ötürsən ma. Az bana ne? O da... Bıraktırım, bıraktırım, Ya mən qalacam, ya da siz gedəcəksiniz. Gedib çamadanları yığa bilərsən. Sizinkini sevə-sevə. Ali, az mənim çamadanım var. Mən sumka ilə gəlmişəm. Ay Allah, ay Allah, ay Allah, ay Allah. Sağ qurban olum, sən bu ifritə ranəni bu Nazımın qarşısında nətər çıxartır. Onun qisməti döyüldü axı. Qisməti döyür, Uğurlu evlilik lotereya uduşu kimidir. Deyim sənə biləsən, oğlun cekbotu çəkib. O nədir? Ən böyük uduş. Dur, əğa, dur, dur, burada vızqır deyin. Yaxşı da qoy işimi görəm. Əsəbəşim mənə, dur. Qutarmadım axı. Dur. Geç. Geç. Ama, nahaq yeri ilişirsən ona. Rəna yaxşı qızdır. Gidə. Gözlərinə də bərəldi belə. Kimdi? Tüy. Abala, gəl içəri, üz qapın evdə niyə döyürsən? Nə görüm? Niyə uzanmısan? Nə olub sənə? Rəna deyir ki, başın ağrıyır. Başım? Hə, hə, başım ağrıyır. Gətirin dərman. Yox, yox, keçib gidəcək. Doğrudan, 100%? 100%. Mən də filmə 3 dənə bilet almışdım. Buna baxın, gör planetə göyə soğur. Əsas film lazımdır, sakin ol lazımdır. Arvada bütün gün evdə kino çıxardır da. Sənə dəqiq başın ağrıyır da, hə? Hə, başım ağrıyır. Gör nə deyiləmək, bala, işlərin nətərdir? Yaxşıdır. Yaxşıdır. Gör neçə vaxtı buradayam, bir oturub söhbət eləyəmirik. Hə, bildim, cavan arvadın var, başın ona qarışıqdır. Yo, ananı neyə sən sahib? Neyə sən, qoy ananı başa ağrısını. Ay, ana, qısqanma, sənə yaraşmır axı belə şeylər. Qısqanma, kimi onu? Sən qısqanma, yoxşu, ötüm tövməyə, yoxşu. Qısqanma, elə işim gücüm qarabı, durub səni qısqanacam ona. Yaxşı, sifət eləmə. Dur, gedək yemək yiyək. Yox, yemirəm, başım ağrı. Yemək yemirəm, iştahım bugün yoxdur. Gör nə deyirəm. Bayaqları sən o arvadın Ranə xanım sənin qəstumunun şalvarını cırdı, bilmədi. Da danlama onu. Danlama. Problem odur, cəhənnəmə ki. Getdim mən. Abala, ehtiyatla gir, üzrün qırtlara gözümün içirə girdi saqqalın. Yaxşı. Necəsən? Salam. Dediyim yadından çıxmıyor. Yox. Bax bir yarı ya. Yaxşıdır, hə? Hə. Qulaq as, sən bunu apar bizə. Mən indi mamaya xəbər eləyəcəm. Okey. Kes çatdır, hə? Aha. Hələlik. Hələlik, görüşərik. Oo. Nə oldu? Gərək göndərməzdim. Mamanın axı halı yaxşıdır. Qamışı hara qoyublar, Sən də bir dayanda dəni, nə olub, Ana, trubkanı götür. Abala, trubkanı tapa bilməm, kimi götürəm?
sən danış, eşdirəm. Qonşumuz Emir gələcək indi. Hə, nə yaxşı? Sənə üçün telefon gətirəcək. Hə? Yaxşı, gətirsin. Sirtmədən götürüb pulu verərsən ona. Nə? Sən pulla alarsan o telefonu. Bilirəm nə deyəcəksən. Pulu nəyə xərc deyirsən? Ömür boyu telefonsuz yaşamışam. Ay, deyirəm ki, lazım deyilsən, mən eşitmirsən nə deyirəm. Mən başqa şey deyirəm, sən başqa şey deyirsən. Başqa heç nə eşitmək istəmirəm. Pulu ver, qutardı, getdi. Bir də deyərsən ki, telefonu sənə başa salsın. Okey? Mən nə bilim, okeydi, köydü. Sonra mənzən gələ görüm, özünü necə hiss edirsən. Kim mən? Bir də sənin səsi eşidim. Sən bə kimi səsini eşidirsən, mənim səsimi eşitmirsən? Mənə mütləq zəng elə, eşidirsən? Hə, mən eşidirəm, sən dəsən eşitmirsən, karsan. Alo. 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 Gələm deyə, nə var, dütdülü, dütdülü, dütdülü. Ağlar qal elə səni. Gəl. Salam xala. Salam. Nazim tapşırdı ki, telefonu sizə verir. Hə, bilirəm, zəng eləmişdi özü. Heç vaxt telefonum olmayıb, elə sevinirəm ki. Sağ ol, çox sağ ol, bala, get. Bəs pul? Nə pul? Telefonun pulu. Hə, buy, hə. Nazim verdi ki, sağ ol, verəm axı. Hə, pul. Pul de, pul. Pul de, ay, bala. Yaxşı da. Hə, əməlli baş keysən, ha. Nə? Deyirəm, əməlli başda ağıllı oğlansan. Yaxşı yol, get. Başa salım necə istifadə olunur? Bilirsən, hə? Onda otur. Soyun, soyun, qəsdimi soyun. Soyun qoyura. Deməli belə. Bala, sən şalvar niyə cırıq-cırıqdır? Dalınca it düşmüşdü. Eybi yox, tikərim, sən dur otaqda dəyiş, Nazimin şalvanı giyib, bunu ver tikim. İndi belə moddur. Cırıq. Hə. Başlayaq. SMS göndərəcəksiniz. Nə? SMS. Sımısı nədir? Aydındır. Hə. Amama aydındır. Necə darmud? Armud, manat yarma. Qızıldandır. Qızıldan olsaydı, 2 manat olardı. Onda 1 kilo, qızılın qiymətində 2 kilo ver. Baş üstə. Siz ardan suğur. Az danışılan yerdən çək armudu. Deyinə daha yerliyik ki. Onda 3 kilo, tez kilo. Ol. 3 kilo, baş üstə, baş üstə. O dey, o bundan değil. Hə, eynidir. Ondan çək, qırmızılarını bu, qırmızılarını. 103 kilo. Buyur. Sağ ol. Kuş olsun. Gəldin mi bala? Mama, deyirəm maşallah, bütün aparıcılar səni bir-bir tanıyır. Onlar məni görürlər, bunu vaxtında diləndin, ha? De, yaxşı, zarafat eləyirəm. Qulaq as, mənim vacib görüşüm var. Hə, bu dəqiqə dururam, qəşək yenirəm, keçirirəm qəşəkçənə, sənlə gedirəm görüşə. Zarafat eləyirəm, iyi? Bir-bir. Bəli, bir-bir. Qulaq as, bu görəyənin premierasıdır, tamaşa olacaq. İstəyirəm gedəsən ora. Həm ona dəstək olarsan, həm də sevinər. Ranənin evdə görsətdiyi tamaşa mənim baba burada yox. Burada. Amma bəsdir də yenə. Bir dələ sənin xatirinə gedərəm. Mən onu evdə alqışlayıram, ha. Onun artistisi birə beş verirəm. Gedim görüm cəmat onun haqqında nə düşünür. Elə ikiniz də yaxşı aktrisasız. Nazim, yadındadır da, axşam saat 7-də mənim premyeram var. Hə, amma gələ bilməyəcəm, bağışda. Niyə? Mənim vacib görüşüm var, nəticəsi mənim kariyerama təsir eləyə bilər. Yaxşı bəs mənim kariyeram. Sən onsuz talantlı qızsan. Həm də ki, sənin bugünkü tamaşava ən böyük fanatın gələcək. Mənim anam. Anan? Zarafatdır bu. Nə zarafat, məni xəstələmə istəyirsiniz siz? Mən gedirəm, gələcəm əynimi dəyişməyə. Görüşərik. Əgər mən sağ qalsam. Mamula! Biliyim burusun elə. Sözə baxı, mamulya. Mamula! Gedək gözəlik salonuna, sizi bir vidə salaq. Nə olub ki mənim vidimə? Sizdə heç o var ki?
Mən başa düşürəm, sizdə kənddə güzgü zad yoxdur. Ranəm, mənim indi yaşımın elə vaxtıdır ki, maa güzgü lazım deyir, maa televizor lazımdır. Eybi yox, gələrsən mənim yaşıma çıxarsan, onu da gəlib deyəcəm. Hə, nə oldu? Televizor yaxşıdır, yoxsa güzgü yaxşıdır? Mən bilmirəm, siz bu günləri teatrda hamını öldürməlisiniz. Hamı lazım deyil, elə bir dənə sən bəssən hamıya. Təmizdir, saatların olsun. Oğlum? Siz kimsiz belə? Rəna, bu xanım kimdir? Bu niyə mən oğlum deyir? Mənim anamını. Ana! Yoxsa onu öldürmüşsünüz? Ana! Ana! Anan qabağındadır, başına dönüm. Anan qabudana. Tanımadım, necə cavanlaşmışsan? Eləmələmişə cavan idin, dana. Ay Allah. Tanımazsan da, ən bağlı maskaları anova eləyiblər. Özü də pulsuz. Pulumuz yox idi ki. Niyə, var idi. Anan az qala kosmetolog boğub öldürürdü. Hələ salonu yandırmağını demirəm. Yazıq. Salon sahibəsi, qorxusundan bütün prosedurlar pulsuz elədi. Ay ana, belə də olmaz axı. Ay oğlum, elə şeylər var ki, deyənmirəm dana, ayıbdır, deyənmirəm. Narkosuz bunu eləmək olmaz axı. Adam incidir, bilirsən necə incidir özdə. Yenə də olmaz da, amma gözəlsən, ay Allah. Gözəldir, hər ana düz deyirəm. Sən də gözəlsən də. Bir də gördün, ikinci dəfə ərə getdi. Mumla! Ah, səndə neçə dənə üz var? Buna obraz deyirlər, ay qadın, obraz. Nə deyirlər desinlər? Sır sıfat gözünündür. Ana xalxala, gəlin gedək, birinci zəng çalındı. Sən git, mən qalım. Buna bax, qızar, bu dağışı, buna bax. Gedək də. Oy, nata, apar da bunu buradan. Yoxsa baş beynimə elə aparacaq ki, sözlərim də yadımdan gəlin çıxacaq. Eybi yoxdur, mən yadına salaram. Nə də olmasa, evdə səhnələrə yaxşı oynayıbsan. Əzbər bilirəm. İyi, Nato. Anaxam xala, gəlin gedək, gəlin. Nato. Gəlin.
Heç yemirəm, mənim üçün. Sən kimsən? Fanat. Fantan? Fantan yox, fanat. Kim istəyirsən? Rəna xanımı. İyi olmaz, o məşğuldur. Bəs sizə niyə olar? Quyruğun baş, artıq söz danışma, deyir olmaz, olmaz da çıx eşiyə, çıx, çıx. Çıxın eşiyə, çıxın hamız eşiyə. Səs küy var, çıxın, başımız getdi, gəlinin başı. Çıx də, buy. Fəlakət, iftira atıblar ona. O qurban gedibdi şərə, böhtana. Aman, mən məhv oldum. Ayşə, bir utan. Hələ bir əcdafa sən ağlayırsan? Sərvərim. Mürvətin çatsın boyuma, qov məni ancaq ki ömrümə qıyma. Öl Fahişə! Sabah sən öldür məni, möhlət ver bu yaşayım tək bu gecəni. Bu qara istəyir? Boğub öldürmək. Mənə qarşı durmaq. Ondan canını qutarmaq istəyir, tək siz deyilsiniz. İzin ver yaşayım yarımca saat. Məsə olsa qırqızıl mənimdir ha. Olmaz, dəyişməz heç nə qərarı. Bircə dəfə dua eləyim bari. Yox dedim, bu artıq gecdir. Çək əllərini! Təbrik eləyirəm. Necə oldu premyerə? Super. Güllərin çox oldu. Ged özün bax. Ora yox. Anavın otağına bax. O nə deyilə? Furor. Necə yəni? Yəni uğur. Amma bu dəfə mənim yox. Səhnənin ulduzu sənin anan idi. Ana səhnəyə çıxmışdı? Çıxmışdı da sözdür. Səhnəyə tullandı. Niyə? Haqq ədalətə bərpa eləməyə. Aydın da görün necə çatmadı mənə. Həmişəki kimi öz repertuarında. Birinci Atellanı o ki var danladı. Ondan sonra Yagonun qulağından tutub bütün səhnə boyu sürüdü. Bəs tamaşaçılar? Bax elə ən maraqlısı da odur da. Tamaşaçıların hamısı ayaq üstə alqışdadılar. Və elə bildilər ki, rejissorun yeniliyidir. Sadəcə mən. Bugün onun qərarını... Qalbimdəki bu ağır yüklə yaşayamıyorum. Sadəcə, izin aldım. Biraz... Nə qarşısa lan, televizor niyə keçirirsən? Görmürsən serialımın ən yaxşı yeridir? Teatrımız haqqında veriş başlayacaq, deyən baxım. Az sən evdə çıxartdığın teatr bana bəs eləyirik. Mən onda oturup bu teatra baxacaq televizorda. Günün 25 saati televizorun qabağındasınız. 25 saati. Yazıq lazım. Canay bana, gör kimlə nə öyrənmişsən. Sən xabarın yoxdur ki, bir sutkada 24 saat olur. Hələ teatra baxırıq bu. Lap əla bilirəm. Sadəcə olaraq siz bir saat tez oyanırsınız. Siz. Görmürsünüz zariyyat gəliyirəm. Görünür elə. Gedirəm paltar yubağa, kiri paltar var. Deyəsən yadınızdan çıxıb ki, evdə maşınka var. Yoxsa yenə o köhnələyənizdə yuyacaqsınız. Deyəsən sən də yadından çıxıb ki, ağzının içində dilin var, o çox kirlənibdir. Aparıb onu yumaq lazımdır. Sən qabağında hambal var.
Niyə söndürmüsünüz televizoru? Çəkildiyim serialı göstərəcəklər. Uzun dilivi göstərmək üçün əla imkanınız var. Yaxşı elib belə söndürmüşəm. Qorxuram ki, o ilan dilini oradan çıxıb məni vuraq. Qorxma, mamulə. Dırnaq döyürük, çaynaqdır. Az onları bir 40 dana. Ali, onsuz da sən gidəndən sonra buraların havasını dəyişəcəm. Bir beynləməyi mənim qabağımda. İnşallah bizim haqqımızda çox eşitəcəksin. Ən əsası, onlar bizə çox böyük məsləhət verdilər ki, bunu hansısa bir... Bacararsan? Su içmək kimi bir şeydir. De. Ah. Mıxını açarsan? Olmadı ki. Özün öymə. Əvvəlcə aç, sonra bilim. Bax. Oh. Sənin əllərin qızıl deyil, brilliant deyil, brilliant. Gör nə deyirəm. Məsələ, bunu bağlasam. Aha. Bağla bir dənə. Bağlayayım da. Bir dənə bağla. Baxın. Ay, sağ ol. Mütəzdə bir dənə aç, mən baxım. Niyə? Bir də mən lazım olar. Sən də evdə olmazsan da. Ay, ana xanım, ay, ana xanım. Bir sən nə sənsən? Bağla görüm. Ay, sağ ol. Bir dənə məşq eləyim. Elə. Sağ ol, bay, sağ ol. Deyməz, deyməz. Bəsalətlər. Qoqası sonra verərəm. Ay, ana xanım. Get. Baş oynuyorsan, indi səni taparam. Haradasan? Əzizim, gəlmisən? Bu kimdir? Var burada. Hara gizlənəsiniz? Hə, keçdin əlimə. Ciyarım köşələnsin, Ranə. Ciyarım ağzımdan çıxdı. Oo. Oho. Oo. Xoş gəldin. Nə olub? Bu nə sifətdir? Nə olub ki? Xəbərin var özündən? Yox. Nazi. Bu necə ola bilər? Nə vurmuşsan üzvə? Həmşəki kremimdən vurmuşam. Mənim alergiyam ancaq alıya qarşı idi. Üzüm nə gündədir, mən nə yiyəcəm? Yaxşı. Can, can, köçüb gedəcək, narahat olma. Yaxşı da. Söv, ana. Yağlayır. Ay, qızım. Ola bilər də, indi kişi yaxşı vurdu. Yaxşı deyirək, metilindən çıxdı. İndi arvad ola bilər də, bir də vurdu, şillədi. Nə olar, ərimdə, bala. Bismillah. Sən niyə bu gündəsən, Aranə? Aqibətin xeyir.
Yemək verəsən, yoxsa yox? Mən hazırlamışam, arvadın gəlsin, versin, mənim başım gicəllənir. Niyə, nə olub ki? Heç nə, heç nə olmayıb. Özü pisisi. Yox, heç nə olmayıbdur. Bu nədir? Heç nə, aba. Bu nədir, ay ana? Görmürsən şişdi? Görürəm, hardan yəni? Divardan. Mama! Ay, elə bil ki, ayağım sürüşdü, yıxıldım, başım divara dəydi, da başım şişdi, da burada nə var ki? Otur görüm, başqa nəsə var, rüyan bulanıb eləmir. Bir balaca, belə də. Onda əni bir də iş gedək həkimə, tez ol. Ay, bunu lazım deyil. Bir şey olmamış, doktora gedək, doktora gedək, doktora gedək. Şişdi də çəkilib gedəcək. Ay ana, beyni seçənə bilər, dur gedək həkimə. Hə, bax onunla məndə olubdu. Kənddə yıxılmısan? O, kətdə ki, sən gəldin, dedin, ay mama, dedim, hayca, nə da, ay bala, utana-utana dedin, ey, ay mama, bir artistka var, onunla öylənmək istəyirəm. Bax, onda mən beyin sirkələnməsi keçirdim. Özdə onda lap dəhşətdə oldu, ha, heç altından çıxanmıram indi də. Toya da gedə bilmədim, bax, ha, çox içmə. Narahat olma, gözəlim, mən onsuz qədərin bilirəm. Həm də hələ toya mövsüm indi başlayır, ona kimi sənin üzündə keçər. Hı? Hı-hı. Elə anamın da. Ev deyil, elə bir reanimasiyadır, reanimasiya. Qutarı bəyə tamamilə. Mənim cibimdə sıçanlar oynayır. Sıçanlar oynayır cibimdə. Amma mənim qarnımda oynayır. Yaxşı adam. Doğrudan. Acından ölürəm. Sroçna bir şey fikirləşmək lazımdır. Bəlkə bəxtimiz gətirdi. Ölü belin olsa zor olardı ya. Bizdə o bəxt hardan? Ha? Ay, nə məni çaşdırırsan? Toy tapmaq lazımdır, toy, nə yaz? Hə də, amma bugün finaldır, alo. Çatdırarıq. Real sökəcək. Ya, Madrid, Barcelona. Spora girək. Girək. Girdik. Deyəsən, stadionumuz boşalıb. Onlar bəyəm Tofiq Bəhrəmov oynayır. Boy, sol cinahdan toy gözlənir. Gör neçə dənə boş mənzil olacaq. Yəsiz. Bəs qonşuların hamısını çağırmayıblarsa? Nə dərsə? Bura Azərbaycandır, Azərbaycan. Biriyor, Azərbaycan. Oyunla oynayandı.
ki sən lap yerinə düşmüşsən ya. Axtar, tez ol, tez elə. Kolse i brasleti, platye i jaketi, razvish ya? Alla Puçakovanın mahnıları. Alla Puçakova. Neyse alla bunu. Koy. Onun xəstəsiyim axşamlar qulağı sıra. Hə, yaxşı gələk. O nədir? İşıq bulu. Sən məmzə, gör nə qədər tamik. Nəyə lazım sənə? Qırışlama da deyə bilmirik. İki kişi danışırsan. Axtar. Xaladinikin açarları. Nə xaladinik? A! Deyən. Deyən. Salfetka! Lazım deyil. Ay, gitsən sən! Salfetka deyilsən! Şübəsər. Nədir burada? Nə axtarsan sən orada? Baxma, da limon vaxtıdır, yərik. Ay, dəlisən sən. Nə limon? Ya, burada heç nə yoxdur. Aha! Gedək bəlkə spaliniyə. Qızıllar orada olar. İndi qızılın ən yaxşısı toyda hopstop oynayır. Hopstop? Getdin. Oldu. Qoca kaftar, yenə nəsə oyun çıxardı. Axşamınız xeyir. Heç ağlımın ucundan keçməzdi ki, mən şəhərdə də bunlara rast gələcəm. Əla! Öldürmüsünüz onları? Bunlar mı? Sağ salamat lazımdır öldürməyə bala. Niyə? Ona görə ki... Anam! Hərəngizə bir dənə qoymuşam. Aç. Dişlərin üzətdir də nə gündər dişlərin? Aç. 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 Başda. Ana. Sizinkilər hamısıdır? Ağlar. Onu da çaldı mənimdir. Gəlib çıxdın. Toy necə keçdi? Əla. Sizdə vəziyyət necədir? Ondan da əla. Gol! O nədir elə? Ştraf bat. Nə? Ştraf bat. Серхио Рамос переправляет. Ну олуп burda. Пала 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 пала. Третий гол Рамоса в чемпионате. Ağlar göylərin qapısını da. Nə? И остаётся так же, как оставался сегодня. А, Барса oynuyor. Рамос на удобной позиции для удара и отличным был пас от Луки Модрича. Ала бундаю. Яхшы. Назым, яхшы geldin. Elçin kaptan, kətdən gəlir. Şəhərdə işi var. Qoşullar da may yaxşı-yaxşı soğukat göndəriblər. İlçin, ilçin. Hə, bildim. Onda gərək məli başlı qarşıraq da. Nəsə pişirəcəksən? Qüdəyə ət çəkirəm, dolma pişirəcəm. O dolma xoşlayır. Əla, sizin dolmalarınız ləzzətli olur. Nə alım içməyə? Çaxır alarsan da. Siz içəcəksiniz? İçəcəksiniz də? Mən ikindən biri də spirtli içki içmişəm ay nazım. Çox alım sənin üçün. Hansından? Mana şirə salarsan. Bəs sənə Rəna? Nə?
Nuş olsun. Çox sağ olun. Mən istəyirəm ki, bu badənə qaldıraq bizim qonağın şərəfinə. Yo, Nazim, mən etiraz edirəm. Niyə? Mən təklif edirəm ki, bu badəni qaldıraq. Bizim gözəl, hamının sevimlisi, çox istədiyi Ana xanım xanımın şərəfinə. Əla. Ana xanım hamının çox istədiyi bir xanımdır. Biz hamımız onu, biz hamımız səni çox istəyirik. Bilirsən, hətta bizim əsgərlər də sizi yaman çox istəyir. Nazım, bir söz deyim. Mən sözün açığı sizin anavızla yaman bərk dostlaşmışıq. Belə bir söz var. Dost hər şeydən bir güclü bir hissdir. Yəni. Hətta məhəbbətdən də güclüdür? Əlbəttə. Hətta rəvayət də var. Bir gün məhəbbətlə dostluq görüşür. Məhəbbət dostluğa sual verir. Anlamıram, nə olan yerdə sən nə lazımsan ki? Dostluq cavab verir. Sənin gözyaşı bıraxdığın yerdə mən təbəssüm qoyuram. Ona görə də təklif edirəm ki, bu badəni qaldıraq bizim gözəl ana xanımın sağlığına. Sizin sağlığınıza. Ana, sənin şərəfə. Sizin sağlığınıza. Mamula. Mən açaram. Mən açaram, sən yeməyə bir. Salam qonşu. Salam. Necəsən? Sağ ol, yaxşı. Keç içəri, qonağımız gəlib, gəl. Yo, elə belə gəlmişəm. Vacib bir şey deyil. Sonra gələrəm, qonağım var. Deyən görüm, nəsə olub ki? Yo, qardaşım bizdədir. Vergi çotunla bağlı bir balaca problemi var. Dedim bir sən də baxasan. İndi qonağım var, sonra gələrsən. Eybi yox. Gəlibsə baxaram, problem yoxdur. Narahat olma. Elçin, mənim sahib bir salım var, bala. Buyur. Mən sanayam. Yox, ana xanım xanım, o nə sözdür? Siz dünyanın ən yaxşı anasısınız. Bunu kənddə hamı bilir. Yaxşı ana? Pis qaynın ola bilər? Heç vaxt. Ona bu var, bu artistka. Niyə deyir ki, kaş sənin oğlun yetim olardı? Rəna, siz belə söz demisiniz? Eşitsəydiniz, o mənim haqqımda nələr deyir. Onun ki, məndən zəhləsi gedir. Avala, sən nəyin çox istəyim? Mən sənin nəyin çox istəyim? Ay, mən axmaq suallara cavab vermirəm. Güya bu, ağlını suallara cavab verə bilir. Evdə sülh olmaq üçün məhəbbət lazımdır. Və ən azından 2 televizor. Gəlini sevən qaynana özünə qız qazanar. Sevməyən isə oğlunu itirər. Elçi, sən özün bilirsən, mən oğlumu nə qədər çox istəyirəm. Söz. Deyəsən, gecəmiz maraqlı olacaq. Hə, bilirəm, ana xanım xanım. Oğlum, mənim canımdır. Mən onu nəfəs alıram. Nə... mən nətə onun yaxşılığını istəməyə bilərəm, ha, heç? Bilirəm. Baba artistka var, ha. Bu, mən oğlumdan ayırmaq istəyir. Ana xanım xanım, olmadı da bu. Məncə sən bunu qısqanclıqdan belə edirsən. Ay, sağ ol. Mamula, siz belə rəqs edə bilərsiniz? Bunun anasını da ağladıram. Elçi, oğlum, mən ona yaşa oluram. İnanıram. Dur, göstər məharətimi. Durun, mamula, durun. Thank you.
Yaşın tapmadı. Nazım! Ay ana, bir abur oldun. Yavaş dedin. Otur. Sen çakırsın sen. Ay bala, kurban ol. Sen özün bilsin, ben hiç şişmem. Sok şişti mi? İndi öğrenirim. Ne soktu o? Sen uzan. Kış girmişti bala, kış girmişti. Ne içi bu? Nar soku. Bir grafik kan boşaldı be. Bu soku çepeyen onu olar be ya. Belki kışkırmışıydı. Onu da kışkırmışıyla çakırdı da. Bir şok almışlar. Şöyle dedim, bir şok alma. Kaşı şoku alıp çıkmayın da şimdi ya. Böyle. Eçin sanla bağışta bilmezdim. Bak böyle olacak her şey. Bir abur oldum senin yanında. Ya Nazım, her şey öz kaydasındadır. Her şey yakışıdır. Merak olma. Ama anam bu günleri yaman şen görsənirdi ya. Bu günə ama sabah bilmir ne olacak. Sen yaman meyilli oldun ha. Gel bura. Nazım! Nazım! Bu ne başta? Baş yoktu burada. Elə bil 10 tane at başımın içinde takkatarak takkatarak kaçır. Sabahın xeyir. Buna nasıl xeyir dayı bala? Ölürəm, ölürəm. Dünən yaman içmiştin lan. Bilirəm de, bilirəm. Nar şirəsi içmiştim, özü de qışqırmış. Ama, ama deyəsən piyano olmuştun. Nar şirəsi adamı piyano eləyər. Sən de danış da ne mən bu pis vaxtımda. Xəbərin var dünən necə hərəkət edirdin? Kim? Sən. Mən rəqs eləmişəm. Özü de hardiyan tal. Ona rəqs elə. Bak belə bir şeydi. Ne danışlar ha? Bir abur oldum ha komandinin yanında. Bir abur olasın sizi. Bu ne təşir idi ki ben bir abur olmuşam, mənim xabarım olmuyor. Mənə de o maraqlıdır. Yaxşın, mən getdim. Axşam danışarıq. Ne tə uğramışam? Neçiyədir corab? Kitayski 1 manat, importlu manat yarım. Ooo kardeşim! Ben seni taptım! Bizimkilerden 2 cüt ver. Ola hansılardı? Ver bura görüm. Güye bilmirsən. Biz geçerdik Paris'te bir yerde. İkimiz de yanında değil ha. Sen de soruyor. Buna bakayım. Götürürler buna bakayım. Alo. Ben Alı Hanım falan. Aycan. Olur mu? Oğlum, oğlum sana. Düştü yolu bulu. Düzeliyler de. Gide gide. Yine kimi cimreşerirsiniz? Anaxanım xalası, ben buradasınız. 100% öz köhneşinizle məşğulsuz. Yo, ne danışsınız? Biz o kurtarmışıq o işlerini. Muzi Navizali. Gəlin mənə aparın, sizə gedirəm. Əllərinizi divindən qopartmağa. Siz biz neyiniciyik? Az tərəfdən, gizlin gəlin. Yaxşı. 100% eşeğimiz öldü. Bu ne sesini koymuşsan telefonuma? Alıcı kalmıştı ben burada. Sen bana demirsen, yüreğim ağzıma gelmişti. Ama başım işleyir ha. Yaxşı müzengi bir de anaxanım xalı için koymuşam. Serena. Buyurun. Hoş gelmişsiniz. Siz burada yaşayırsınız sayı varalar. Bizi öz adımıza ne vaxt çağıracaksınız? Havaq adam oldunuz onda. Bəs indi biz neyik? Parazit. Ona da şükür. Welcome. Ay. Deyirəm, hoş gelmişsiniz.
Baldonum necə oldu? Astım burdan. Həmişə evdə işiydə. Nədir? Sizi birlikdə yaşayırsınız? Ya, burada. Mən də. Valideynləriniz deyil? Papa ilə mama. Allah rəhmət eləsin. Allah sizə də rəhmət eləsin. Yəni ki... Yaxşı mənada da. Ölüyə də rəhmət var, diriyə də. Dur, əğa. Mən oturmamışam, bu oturdu, Cey. Görürsən. Öyrədmiblər də, bilmir axı. Ay, Allah! Baş, mən bunları yiyərəm elə. O Rafiq, nə o da mən? Siz niyə bu gündəsiz? Tami, Rahib, Qaziol. Diz sözə nə deyəsən? Hədə. Nəsə, belə eləyirik. Hamımız birləşirik, bu evi, eşi qəşə yırğış eləyirik. Sonra sizə yaxşı yemək gətmişəm. Oturub hamımız bir yerdə yaxşıca yiyirik. Əla, əla. Amma gəl belə eləyək. Əvvəlcə yiyək, içək, sonra gücümüz olsun, gələk buraları yığışdıraq. Yox, bu dəfə fərqli eləyəcəyik. Əvvəlcə yığışdıracaq, sonra yiyəcəyik. Get, pol əskisi gətir. Getdin. Qonşudan götür. Hə də. Getdin, səni get. Humbostre, ale, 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 ale. Go, go, go. Ale, ale, ale. İkinci mərtəbədə, indi pusat başlığa gedəsən, bizi qana salmaq istəyirsən. Düş aşağı. Ehtiyatlı ol. Ana xanım xala, mən heç şeydən qorxmuram. Çünki uşaq vaxtı damları gəzmişəm. Dam uşağıyam. Bəziləri kimi məndə atlofobiya yoxdur. Avtobulubuliya nədir? Akrofobiya. Yəni, məndə akrofobiya var. Bu deyəndə bomba olandı, məni prikola tuturdu. Akrofobiya... Bilsiniz, o hündürlükdən qorxmaq deyirlər də. Mən də bax, hətta hündürlük sözünü eşidən kimi ürəyim bulanır, pis oluram. Yaxşı, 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 özünə lələ, yaxşı. Ay, ay, yıxılarsın indi, düş aşağı. Düş aşağı. Hə, yaxşı. Dədim, bu baş çatmır. Aşağı dedin, yəni bu aşağı düşdə. Aşağı düşəsin, gətirdiyim katlidə həsrət qalasın. Mən sizə bir də söz deyim. O, aşağı düşsə var, ha. Katletin biri də stolunuzda artacaq. Nə o? Mən həyatı boyu bəziləri kimi yerə yıxılmamışam. Subut eləyərəm. Soruşkür öldü. Öldü? Dur. Uzan burada. Mən sənə yer və işimi görməyəcəm. Dur. Durun, buraları yığışdır, durun. Onu çıxatmayın burada. Hardandı? Biraz şeylə, o tərəfə şeylə. Ləkə düşüb, hə? Sizin nənəmi bu hardandı? Səylə deyə. Hə? O, şey... Muzeydəndir. Hə. Muzeydən? Bundan sonra əşkin götürüb buraları siləcəm. Mənə baxı. Hə? Muzeyi yarıbsız? Siz muzeydən uğruq eləyirsiniz? Dinlənin də, niyə susursunuz? Sizə sual vermirəm.
Elə baxmayın da, qorxuram axı. Ana xanım, xanım. Bu, yəni sizi tanımamışdan qabaq olub. Sonra siz gəldiniz, bir də başa düşdük ki, insan insaf yaşamalıdır. Oğurluq eləmə, belə deyil. Düzdür. Belə də, biz belə... Bax, mən sizə haqq qazandırardım. Fikirləşərdim ki, ehtiyacınız olubdur, oğurluq eləyibsiniz. Hə, hə, hə. Nə bilim, çaban olubsunuz. Belə çıxır ki, siz mən anladıbsınız, mən də oğlumu anlatmışam sizə görə. Hə, elə çıxır da, hə. Kəsəsə var. Heç bəsər. Cavab verin. Ana xanım, xanım. Bilsiniz, biz uşaqlıqdan həmişə dava-dava oynamaq istəmişik. Amma bizim nə tapancamız vardı, nə də qazqamız. Atamız az qazanırdı. Qonşu uşaqları bütün günü oyuncaqla oynayırdı. Biz ancaq elə şeyləri arzulurduq. İndi siz uşaq deyilsiniz. Bunlar da oyuncaq deyir. Amma arzular ki qalıb. Aparı yığın torbaya görüm nə fikirləşirəm. Hə, torba olar. Hə, torba bizdəydi. Harada torbalar? O qədər torba var ki, getdik. Anıqam xala, bu sizin gəliniz deyil. Hə, özüdür. Azdırama. Onun yanındakı kimdir? Hə? Sürə, sür onların yanına görüm, sür. Zara gedirsiniz. Mənə azdırma lazımdır. Mən qısa yolla gedirəm. Yo, axı siz əks istiqamətə gedirsiniz. Saxla maşını. Saxla isla, bırax məni. Saxla dedim sənə. Saxla! Yavaş da. Onlar nə qəllər orada? İstəyirsiniz, düşüm gedim, baxım mən. Gəyin görüm. Çaşım, qoy görsün sən nə işlərlə məşğulsan. Buy. Ədənə, mən bunu tanıyıram, ə? Dolan? Bu şeydir da, nə dadı? Fariz? Yox, Famil. Faik. Buy, bir deyəndən, ha? Fazil.
Fontan! O necə olur ki? Din. O siz ikimiz də, sizdəndir. Hə, oğrudur. Yox, siz futbolun nəyisiz? Şeyi. Fanatı. Hə, bu da onlandır da. Bu da fanatdır. Bu da futbol sevir? Yox, bu mənim gəlimi sevir. Aa, dəqiq odur. Mən onu tanıyıram, mən bunu şeyindən tanıyıram. Xüsusi alamətlərindən? Hə də, hə, bax ondan tanıyıram. Aa, pensit çapığından. Yox, uzun dilindən, hansı ki bu saatlardır kökündən qopartacaq. Getdik. Deyən bir dəqiqə, siz içəri girmişdirsiniz? Yox, buradan durub baxacaq. Burada nəsə görsəmir axı. Əgiz danışmayın, əlbəttə girəcək içəri, şür. Axı, oğlan axı yekəpərdir. Təhlükəlidir. Deyirəm, düşün, dəş qapını. Əbət, təhlükəlidir. Biz müdafiə olunacaq. Əla. Nətər? Necə? Öndürdü. Ayy, mən qalxıldırım. Mənim akrofobiya var. Özüm sənin nəsirlicə bizə belədir. Atamın babasının atası. Atamın babasının babasının atası. Dayan. Atama bax. Bayaqları o aynanın qabağında şıllaq atan sən idi, mən idim. Çıx. Dırmaş. Bayaqları sofkana deyil. Dedim dırmaş. Nə olur? Ama mən necə qoq? Yavaş, yavaş. Sən əlcə. Bir... İki... Dırmaş! Ayma! Ay, dırmaş! Ay, qıdıqlama! Ay! Ana xanım, xanım, sizin çörəyiniz nədən çıxır? Səni heç kimə vermərəm. Ütü söndürməyə atacaq, paltara, ütü söndürməyə yatdan çıxıb. Bu dəqiqə sənin özünü söndürəcəm. Oğruq eləyirdi Zeyb Üzeydən. Heç o bir də tapanca oğruyardınız da. Mən demişdim də bu pistoletə... Neyini yedin? Mən bilirəm. Telefonu ver mənə. Telefonumu? Həri. Sən nə o saxlarındə? Hazırlaş. Hə?
Hoppa. Bırak gelsin. Düşün gitme oğlum. Bingo! Hanım, hanım, hanım. Kim? Pardon. Korkma. Sen bilirsen sen kimin gelini kaçırdın ha? Ha? Onun. Bilirsen o kim? Anam. Ve hanım. Ana hanım. Öldüreceğim onu. Hara girsin? O mahsaslılmak lazımdı kızım. Niye? Ştrafa düşün. Benim uşaqlarıma el vuranın boğazından dartıp cihanı çıxardıram. Bunu yeri türmədi. Polisə zəng elə tez ol. Qapsal. Uşaqlarım dedin? Hə. Mənim indi iki kızım var. Üç tane de oğlumuz. Ana. Can ana. Ana can. Alo polisli. Bilirsin oğlum. Nihayet ki ana öz kendini kabul eledi. Çok tersindim. Siz yapmışsınız. Resmi'de bir de manyak tutmuş o. Beli. Çok şerefsizdi. Beli beli. Ne? Ünvan? Hansı küçe? Burak bu ünvan haradı. Bu küçede. Ver den. Salım. Gelir. Necə başa düşdü o? Bir belə həmişə gəlib gedirdi. Belə. Hələn bax. Gör nələr olur. Belə şey eləyərlər. Ay ay ay. 100% muzeyi yarım. 100. Ay ana, sən heç də qorxmursan. Elə bir şir ürəyimsən. Sən ana olarsan, onda bilərsən ananın olan şeydir. Az qalıb. Nəyə? Az Nazım bilir? Yox, mən özüm bugün bilmişəm. Axşam bir yerdə deyərik. Yox, axşam oğlumu özün deyib sevindirəsən. Nən olacağım, ey yenə? Axşam bir sıraçıram ki, ye, iç. Amma o soqvar da olmayacaq. Aa, onsuz bəs necə rəqs edəcəksən? Az, nən olandan sonra qollar özləri qalxır, ey, oynamağa.